hansı ki bu adam cəzalanıb gedib həbs olunmalıdır. Hacı Bala Abutalıbov cəzalanıb həbs olunmalıdır. Bu sözleri Kanal 13-ə müsahibəsində xalq artisti, kino rejissor Şeyx Əbdülmahmud Bəyov bildirib. O, əlavə edib ki, ona müvəqqəti verilən mansard tipli mənzildə artıq yaşamaq istəmir və haqqı olan evin ona verilməsini tələb edir. Mahmud Bəyov qeyd edir ki, bütün bunlarda əsas məsuliyyət sabiq icra başçısı Hacı Bala Abutalıbovun üzərinə düşür. Yaxın zamanda öyrəndim ki, qış parkının altında olan qaraj, üstündə olan restoranların hamısı Abutalıbov və ailəsinə məxsusdur. Oğlu Türkiyədə oturub məni qorxutmasın. Əgər bacarırsa, gəlib atasının mənə borcunu verib mənzillə təmin etsin deyə xalq artisti vurğuluyor. Hacı Bala Abutalıbov mənə qarşı cinayət edib. Azərbaycanın qanunlarına qarşı cinayət edib, Azərbaycan xalqına qarşı cinayət edib, Bakını uçurub, dağılıb, xaraba qoyub və Bakını Azərbaycan hesabına bugün də obyektləri işləyir, milyonlar qazanır və Azərbaycan xalqının ziyanlarda milli mənəvi dəyərinə xidmət edən insanları gözdən salır, prezidentə qarşı sosial gərginlik, narazılıq yaradır və bunun hamısı ölkə götürülsün və buna son qoyulsun. Bunlar yalancıdırlar hamısı. Başa düşürsəm, çünki insan kişi dediyi sözün arxasında durur. Nəsimi rayonu bildirilər, bu Hacıbalı ilə bağlıdır. Adamın Allahı var, oranın məhkəməsi, komissiya yaratdı. Özü də gəldi, evə baxdı və gördü dahi burada müdafiə yeri yoxdur. Və həm də mənim azdan çoxdan xalq arasında olan nüfuzum falan, sənətim olan hörmət və çox belə orta səviyyədə bir qətnamə çıxartdı. Yəni, nə sənə ziyan dəksin, nə buna ziyan dəksin, amma mən təmin oldum. Və bu qətnamə çıxandan 2 ay sonra və bir də gördüm, orada deyirlər ki, bay Hacı Bala müəllim at minib köndələn çapır. Necə yəni mən Hacı Bala Abutalıbov, Bakının Xozeyni, belə də danışır. Bakını, mən Bakını ona vaxt vermişəm, xəbərim yox. Bakının Xozeyni, Bakının Azərbaycan adəti yoxdur. Orta Asiyada, Türkmen çöldə haradasa doğulub gəlib çıxıb Bakıya bilmirəm hansı yollardır. Nəsə ki, bəs mən dura-dura, hansı nibud, kakoy nibud, artısın xeyrinə, məhkəmə o qədər cəsarət edir, ağız burun bahəm eləyib ki, qətnamə çıxardır, görsün mən nə edəcəyim. Təsəvvür edirsən. Və təbii ki, hər iki tərəfin haqqı var. Apellyasiya məhkəməsi mərhələdir. Apellyasiya məhkəməsi var və sonra ali məhkəmə var. Və mən verdim apellyasiya məhkəməsini. Eyni hadisə orada da təkrar olundu. Apellyasiya məhkəməsi komissiya yaratdı, gəldilər, baxdılar, hər şeyi gözlərinə gördülər. Nəsim rayonu çıxartdırır məhkəmə qətnaməsinin üstü olaraq, əlavəsi olaraq, bir az da mənim xeyrimi əlavə bir qətnamə çıxartdı. Eyni həyat təkrar olundu. Özü də çox qəribədir ki, gəlirəm bu adam məni öpüşür, görüşür. Və üstündən 4-5 ay keçəndən sonra dedilər ki, Ali Məhkəməyə verdik. Ali Məhkəmədə bu işə təzədən baxıldı. Və Ali Məhkəmədə Hacı Balanın ünvanında o məhkəmələr çox belə üzr istəyən təqrami sözlər işlətdilər ki, yanında belə ayıb deyir, axsaqqal kişisən boyda sənətkar, uçub, dağılıb əlimizdə. Özü də mən niyə görə məhkəmələrə müraciət elədim? Məhkəmələrə qədər mənim əlimdə bütün dövlət strukturlarının əlaqədar dövlət hamısının qətnə kağız, təsdiq olunmuş sənədləri var. Ki, beyib dağılıb, niyə dağılıb, kim dağılıb, necə dağılıb və nə olmalıdır. Və bütün o sənədlər də fakt ortada olandan sonra da buna qarşı Əla Həzrət bir fakt da vardı, həqiqət də buna qarşı axı çıxmaq da bir əlasən məsələdir. Və Ali Məhkəmədə eyni şey. Və başladı, ged, gəl, bu gün gəl, sabah gəl, birisi gün gəl falan. Ən dəhşətli nədir? Yəni o qadın o ərazidə Hacı Bala müəllimin qış parkı deyilən yerdə iş gördüyü vaxt, qazıntı apardığı vaxt, orada ağır texnikaların işlədiyi, yalnız köhnə binalar, köhnə evlər. O məhəllədə demək olar ki, yüzlərlə evlər uçuldu, söküldü, dağıldı. Və bunlar hamısı dövlət hesabına təmin olunmalı idi. Və çox təəssüflər olsun ki, dövlət bu işə yaxın gəlmədi. Yəni Hacı Bala konkret şəxsində, Abutalıbov Bakışəhər icra hakimiyyətinin şəxsində. O qadın sakitli yaransın deyə Tamilla xanım. O insanların hamısını köçürdü, yer və yer elədi. Ayda onlara 500 manatdan kvart plata verdi ki, inşallah evi tikəcəyəm. Tikəndən sonra hər kəs gələcək, lazımı evlərini verəcəm. Qalandakı da özləri bilər, öz maraqlarını filanlar. 1910-cu ildən əlində çıxarış olan bir qadın qalıb küçələrdə. Hələ də ona imkan vermirlər ki, bütün bunları hamısını tiksin, yoluna qoysun. Yəni bu qədər mənəviyyatsızlıq, əxlaqsızlıq, qanunsuzluq, özbaşlılığın da bir həddi hüdudu olmalıdır, bir ölçü dəyəri olmalıdır. Və nəhayət, bu yaxında günahsız bir oğlanı bütün bu işlə bağlı qoydular ortaya və həmin o xanım
Çok garibədir, biz cəsadət qaldırdıq, xahiş elədik, bizi dəvət eləmədi məhkəmə niyə görəsən. Və müəyyən vaxtdan sonra həmin o xanım xəstə idi, müalicə olunurdu İsraildə, gəldi. Və çox qəribədir ki, məhkəməyə hansı yolla gəldi, əlində Quranla. Və həmin Quranla gəldi, dedi, mən bu Qurana inanıram, bir şeylərə inanmıram. Və ona görə dedi, bu Quran-ı Kerim var ki, adın çəkdi, mən Hacıbala Abutalıba neçə milyon pul vermişim məhkəmədə. Heç gör məhkəmə tükü tərpəndi, biz narahat oldum, əsl qətiyyən mümkün olan şey olmadı. Və nəhayət o günahsız bir oğlanı həbs elədilər, çıxdı getdi. Demək, bu əhvalatdan sonra mən bir daha bir müraciət elədim. Artıq mən çöldə küçələrdə qalmışdım. Mənə də kvartira təklif elədilər ki, səhərdə yer tutaq ki, dedim, mən qoca kişiyəm, ağsaqqal adamam, mən Azərbaycan xalq artistiyəm. Mən sabah yıxılıb ölsəm, cəmaat mənim harada gələcək? Gəlib özgən mənzilində mənə başsağlığı verəcəklər falan. Nəsə, mən razıda gəldim o şərtlə ki, mənə bir ev verdilər. Ev deyil, mən indi bu dəqiqə Krişədə yaşayıram, Mansartda. Krişədə yaşayıram. O şərtlə razılaşdım, küçədə qalmaqdan səhvalda biraz gedin. Amma yel vurub yengələr oynayan o Karlson kimi mən indi Mansartda, Krişədə, Damdabacada yaşayıram. Mən Azərbaycan xalq artisti, dövlət mükafatı laureat, əməklər insaniyyət xadimi və s. və s. və s. Hal-hazırda Karlson kimi Krişədə yaşayıram, Damdabacada yaşayıram. Yel vurub yengələr oynayan Krişədə. Çünki bu qadına icazə vermirlər tikməyə, bizim də yeganə ümidimiz o yerdə ki, bu xanım gələcək, tikəcək və biz köçücük öz evimizin yerindən rahat ev alıb yer verməcəyik. 11 ildir. Və həmin hadisəni təzədən güclülər qoşadılar, bağladılar bir nəfərin adına, o yazığı tutdular, qoydular içəri, indi Hacıbala Abutalıb gəlir, çöldə bayırdə gəzir. Axı bu cinayəti ev dağıdan, tarixi binaları dağıdan, bütün bu cinayətin başında konkret olaraq dayanan, məhkəmə qətnamələrini saya salmayan, zibil yeşkinə turlayan bir adam niyə görə çöldə bayırda gəzib, üzr istəyirəm, bu boyda fironluq eləyib at oynadılar. Və orada bir çəkiliş eləmişdik qış bağında, bir üç ay bundan əvvəl məhkəmə ilə bağlı, məndən sonra işte evini... Və bəlli oldu ki, bu çəklişdən sonra efirə gedib və bunun oğlu Türkiyədə qaçıb yaşayırlar. Bunların hamısı uşaqları xaricdə yaşayırlar, hansı pula yaşayırlar filan, başım çıxmır. Və onun oğlu oradan mənə ismariz göndərir ki, mənim atam belə-belə gəlib orada onların hamısını çıxardacam, qovacam işdən. Bəlli oldu ki, indiyə ki, boyunlarını almırdılar. Bizə olan zəngdən sonra bəlli oldu ki, qış parkının altındakı qarajda, üstündəki kilometr uzunluğunda, restoranlarda hamısı Hacıbala gəlirdi. Oğlu bunu Türkiyədən zəng eləməklə sübut və təsdiq elədi. Təşəbbür edirsiniz mi? Yaxşı, indi mən oğlana müraciət edirəm. Əvvələ mənə xoş gəlməklə, heç nə hali ola bilmərsən oğlum. Mən bir dənə qorxdum, əstəğfirullah, Allahdır və səlam. İkincisi, sən belə təpərli oğlansansa, Azərbaycan çapıb talayıb gedib Türkiyədə oturmuşsan, böyük vətən müharibəsində qaçıb gizlənmişsənsə və oradan bəri Azərbaycan xalq artısının axsaqqal bir sənətkara, dövlət mükafatı layiyyatını, əməkdə insaniyyət xadimini, əgər sən xoq eləyirsənsə, bundansa İslamda, müsəlmançılıqda dəhşətli bir borc deyilən, Allah borcu deyilən bir cəza var. Sənin atın mənə halal evimi dağıtdığı üçün 175 min manat pul borcludur. Belə ki, bəlli oldu ki, qış yerin altında 6 minlik qarajdır. Hər əsinə də 100 manat alırsan. Elə 1 milyon yerin altından alırsınız hər ay. Üstdəki restoranları demirəm filan. Yaxşı, belə kişisənsə, qozqırdmaqdansa, gətir atom borcun ödə, məndən üzrxahlıq elə, evimi al mənə ver, mən də ato halallıq verim ki, o dünyada onu çarmıxa çəkdirməyim. Məşər ayağına çəkməyim, qırpiyanda yandırtdırmayım onu. Amma mənə xoş gəlməyə zadı qoy yerə, yoxsa gəlib sənə Türkiyədə xoş gələrəm ki, üzr istəyəm, dəymişlərin dura-dura kallarını töklər. Sən hardan cəsarət, hardan yırtılıb sənə ağzın ki, Azərbaycan soyu kökü min illər torpağa bağlı olan axsaqqal bir şeyx ailəsini meydan sürürsən, meydan oxuyursan. Mən konkret olaraq bir daha ölkənin prezidentinə müraciət edirəm. Bu verilişi eşidən əlaqədar dövlət strukturları da cavab vermədilər. Üç məhkəmə qətnaməsi. Mən məhkəmələri vicdana çağırıram, insafa çağırıram. Ay cənab məhkəmələr, qəbullədi yüz qətnamələri adam yerinə qoymurlar, zibil yeşkinə tullayır. Bu qədər cinayətləri bəlli olan bir adam, açıq cinayətləri bəlli olan bir adam. Nətər olaraq təzədən bu yapın siyasi partiyası da seçilir, təzədən Aqsaqqallar Şurası da seçilir. Belə çıxır ki, bu siyasi partiya səviyyəsində müdafiə olunur da. Hansı ki, bu adam cəzalanıb, gedib həbs olunmalıdır.